bir yerli müğənnimizdən xəbər vermək istəyirəm. Qalmaqallardan uzaq və özünə məxsus ifa tərzi olan müğənni. Söhbət Emma Ələkbəzadədən gedir. Müğənni 2013-cü ildə üzərindən çalışdığı mağlısını bu il sevənlərinə təqdim edib. Müğənni Emma Ələkbəzadə 2013-cü ildən üzərində çalışdığı yeni mahnısını təqdim edib. İfasının İranda yazdırdığı bəstənin musiqisi Cənubi Azərbaycanlı gitarçı Abbasi Mehrə, sözləri isə özünə aiddir. Fərqli stildə olan mahnıda İranlı müğənni Sanam Abdulzazimzadənin və Mehran Paşbağın ifası da yer alıb.